Azad Azərbaycan ATV xəbərə baxırsınız. Bakı Ticarət Festivalı çərçivəsində onlayn lotereyada hər kəsin 10.000 dəyərli hədiyyə qazanmaq şansı var. Sözsüz ki, ən dəyərli hədiyyə avtomobildir. Avtomobil isə sahibini gözləyir. Hər il Bakı Ticarət Festivalında baş tutan Festival Sürprizləri adlı stimullaşdırıcı lotereya proqramı bu il onlayn formada keçiriləcək. Artıq alıcılar festivala üzv olan ticarət obyektləri və restoranlardan əldə etdikləri alış-veriş çekləri və vergi hesab fakturaları ilə onlayn lotereyada iştirak edib elə yerindəcə hədiyyə qazanmaq imkanı əldə edə biləcəklər. Çekin və ya vergi hesab fakturasının nömrəsini bu dəfə bakushopfest.com saytında lotereya bölümündə xüsusi bir bölmədə daxil edirsiniz həmin o nömrəni və artıq sizə mobil lotodron kimi sayğac işləməyə başlayır və seçim edir. Və biz seçim nəticəsi olaraq sizə söylənilir. Məsələn, siz lotereyada udmuşsunuz, qalib gəlmisiniz və ya yox. Festivalın yenilikləri bununla bitmir. Daha bir yenilik. Alıcılar bir alış-veriş çeki ilə 2 dəfə lotereyada iştirak edə bilərlər. Qaliblər 10.000 dəyərli hədiyyədən birini və ən əsası avtomobil udmaq şansı qazanacaqlar. 2 dəfə oynaya bilərsiniz lotereyanı. Nəyə görə? Birinci dəfə sizə 10.000 hədiyyədən birini uda bilərsiniz və bunun udmaq şansı verilir. Bundan əlavə olaraq siz növbəti tirajlı lotereyada oynamış olursunuz. Məsələn, siz hər hansı bir hədiyyəni 31 gün ərzində uda bilirsiniz, amma bundan əlavə olaraq bizim əsas prizimiz avtomobil artıq ayın 31-də oynanılacaq. Qalib olduğunuz halda sizə bildirilən tarixdə şəxsiyyət vəsiqəniz və alış-veriş çekinizlə birlikdə yaxınlaşıb hədiyyənizi ala bilərsiniz. Qeyd edək ki, Bakı Ticarət Festivalı mayın 31-nədək davam edəcək. Aysel Fərziyeva, Ramin İsmailov, ATV Xəbər. Təcili pula ehtiyac